Allah Teala baxbu formada ölləri dirilərlər. Nə formada? Nə formada öllər öldür. Yəni insan öləndən sonra insanların bədəninə hər bir ölüm, məsələn mən sən öldük, hamımız getdik. İndi biz dirilməliyik, obursu dünyada haqqısa Allah'a verək. Düzdür? Allah haqqı hesab gəlməli. Bizim bədənimizə heyvan toxumduracaqlar orada. Dirilə yox. Yəni insanların bax ölümü də öl, e, dirilməsi bax bu formadadır. Dimir bədənə inə, e, inəyə hissəsən vurmaqla, ila insan diriləcək. Uğur dedi, insanların bəxtrilməsi də bax belədir. Necə dünyada he, ölü bir heyvanın vasitələ ölü insan dirildi. Yəni o dünya var. O dünya var. Burada insan dirilirsə, o da niyə dirilə bilməsin? Sura. Burada yenə bir sual ortaya çıxarıblar. Bəzə deyirlər ki, Eh, axı burada adi damage vurdular. Deyir ki, vurum. Deyir, nə audyası var. Vurmasa la, baxın, deyir ki, eh, bu nə bədənə vurun ölü və ölü dirildi. Deyir, burada axı orta cümlə yoxdur, desin ki, have hə, vurdular deyə dirildi. Deyir, əgər bu dedilirsə, necə yazıl həmin cümlə deməliyə? Ölünün, bəd ölünü toxundurun, vurun o heyvanın bir hissəsinə və ölü dirildi. Deməli vurub lakin dirilib belə bu. Bəzə belə bir e, uşaq əbə bizim oxumuşuduq. Uşaq formasına şübhə ilə ortatıblar. Və yox da məsələn Bəqirdə 60-da Allah bunu ki və əziz təska Musa li qavmihi və qul nazrib əsaka ləhzar fambata sat minhu husan ta'şat əynə. Allah bunu ki ey Musa peyğəmbə bəs cəminatın su istilər və sən öz əsabı burda daşa vurur. vurur cümləsi bax gəlmir. Deyir ki, sən vur əsabı daşa. Ayıq ona vurur. O daşdan sular gəlildi. Deyilə bu nə harda var burdakı Musa peyğəmbər daşa əsası vurdu. Gələ hökmə yaxsın Allah təala onu burada. Vurmasa su gələ bilər. Mən vururuq su gəlir də. Bizim qalıb işə gəldik vaxtımız inşallah qutalaq bu gün. Bu da bir növ ölülərin dirilməsini bildirən bir ayədir. Ölü necir dirildir, dirilir. Bax bu ayələr. Ayə, ayə biz sübut edir ki, ölü həqiqətən dirilə bilər. Sonra Ə burda bir qeyd var. Burada çəkilərlər hamısı bəni İsrailədir, ey bəni İsrail, yəni onlar Allah binə xitab edir. Amma qətl məsələsində demir ey bəni İsrail, bir siz. O da bir qüssü işarədir. Musa peyğəmbər tayfası barəsində Ola da təyit edilir. Bəzi hallarda bəni israil, bəzən ki siz bunu eləmisiz. Bir növ təəkkid və məsələn ciddilik üçündür. Bəzi hallarda Qurani-Kərimdə isə Allah təala buyurur ki, e, deməli bir xitab bənə israildir, bir xitab siz, yəni siz bənə israil, bir xitabda Allah təala bunu bizim axırıncı peyğəmbərimizə xitabən vurur. Deyir ki, və izkalə musaləka o məki. O zaman ki Musa peyğəmbər dedi öz təyfasına Bunu artıq alata bir nöqtib edir, peyğəmbər danışıq üslubunda. Sonra e, bu nəyi bildirir? O zaman ki, ey peyğəmbər, yəni sən də bil ki, Musa peyğəmbər tarxasında falan-falan hadisə dedi, falan halaca baş verdi, falan məsəlləm. Bu da bir nöqtunu bildirir ki, eee, deməli bu məsələ, bax bu məsələ indiki Tövratda yoxdur. Musa peyğəmbər ey, ey peyğəmbər yada sal o məsələ ki, Musa peyğəmə demiş ki, öz tarpasına bax bu cümlə gələndə axırıncı peyğəmbərimizə xitab ünvanında Musa peyğəmbər əhvati qeyd ediləndə bax bu cümlə deməli Tövratda yoxdur. Tövratda hası var. Siz öldürdünüz və ya ben ishal. Bu iki ifadə var. Amma peyğəmbər özünə xitab olar. Musa peyğəmbərəsinə sözlər yoxdur Tövratda çox təəssüf. Və yenə qayıdaq bu məsələyə, inşallah bitirəcəyik, axırıncı mövzumuzdur. Bu 2-3 dəqiqə ərzində. Sonra inşallah 1 dəqiqə fasilə olar, sonra başlayacağıq təfsir dərsinə saat 4-də. Nə qədər öyrünə bilmək üçün bu e, heyvana ehtiyac var idi. Şayad, yəni belə bir ehtimal da vardır ki, Allahın yanında e, qurbanlıq bu işdən daha önəmli idi ki, bunu Allah bizə çatdırsın. Yəni əsas nə də önəmli burda. Əzən dililsin. Durusunuz, desən qatlı. O da önəmlidir də. Yəni sən heyvan belə çox hissən insana. Bu bir növ işarə və imtihan idi. Şəhiyyə məsələ istəyən Allahın yolunda bunu kəsər və bunun kəsilməsi ilə də beydəş e, onları istəyə yerinə yetər və qatil kimdir o bəlli olunar. Və salam. Dərsimiz bitdi. İnşallah biz gələn dəfə oxuyacağıq başqa mövzular. Qarun barəsində, Qarun kim idi, falan haçələr və sairələ xətir. Allah elimizi artır etsin. Allah imanımızı kamilləsin. Allah yön gözədilimiz 12-ci amımızın gəlişini tez aşəirləsin. Amin. Allah məşallah əla Muhammed və alı Muhammed və acil fəracan.